Allahın verə Muhammed Ali Muhammedin hörmətinə Allah Teala bizi öz başına buraxmasın. Allah Teala aqibətimizi xeyirli eləsin. Allah ayaqlarımızı cümədən kəsməsin. Xəstələrimizə acil şəfalar versin. Allah Teala bizi bir anda öz başına buraxmasın. Alçaqların, şərəfsizlərin, satqınların qarşısında bizləri əyməsin. Allah dövlətimizi, dövlətçiliyimizi, ordumuzu qorusun. Əsgərlərimizi qorusun. Şəhidlərimizin ruhlarını şad eləsin. İlahi və Rəbbim, son cümələrdən qərar vermə ya Rəbbim. Burada ağsaqqal, ağbirçək, cavan qardaş və bacılarımız var. İlahi, onlar nə niyyətinə Allah evinə gəliblər? Qonaqlarımız var eyni zamanda, xarici ölkənin nümayəndələri var burada. Allah onları da müvəffəq elə ya Rəbbim. Qarabağımızda, Azərbaycanımızda, bütöv Azərbaycanımızda minarələrdən Allahu Əkbər sədaları gəlir. Allahım o sədaları kəsmə ya Rəbbim. Dünyaya barış nəsib